وذكر فإن الذكرى تنفع المؤمنين. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. اللهم لا سهل إلا ما جعلته سهلا، أنت تجعل الحزن إذا شئت سهلا. Deməli, qardaşlar, Ramazandan qabaq lazımdır ki, Ramazana aid olan məsələlər haqqında oxuyaq, öyrənək. Hətta Ramazanda bir xata edəndən sonra düşməyək ki, bu məsələdə xata eləmişəm, bunun kəffarəsi nədir, bunun qəzası nədir. Onun üçün də bu kitaba başlamışıq, Şeyx Muhammed ibn Üsteyminin Bulughul Məram kitabının şərhinə, Fəthədil Cəlal və İkram adında kitaba. Birinci dərsi götürmüşük. Birinci dərsdə müqəddibənən birinci hədisi götürdük. Oruc kitabından başlayırıq. Yəni, ondan qabaqki kitablara heç birinə başlamamışıq. Sadəcə oruc kitabına başlayırıq. Çünki sələflər bir mövsüm gəlməmiş, o mövsümə qabaqcadan hazırlanardılar. Həm əməlləri ilə, həm də ki, elmi ilə, elm öyrənməklə. Onun üçün də bu dərslər ola bilsin, Ramazanın içində də davam etsin. Hətta bu kitabı qutaranı kimi. Ammar ibn Yasir radiyallahu anhu qalə Mən saməl yəvməl-ləzi yüşəkku fihi fəqəd əsə əbəl qasim. Zəkərəhu l-Buxari təliqən və vəsələhu l-xamsə və səhəhə ibn Xüzeymə və ibn Hibbən. Ammar ibn Yasir radiyallahu anhu gələn hədis rivayətdə, yəni bu Ammar ibn Yasir radiyallahu anhu sözüdür. Kim şək olunan gündə oruç tutarsa, artıq Əbəl Qasim olan Peyğəmbər sallallahu aleyhi ve selləmə asi olmuşdur. Bu hədis haqqında, yəni başqa rivayətdə də bu hədisin açıqlayır. Yəni nə üçün Ammar ibn Yasir bu sözü demişdir? Buyurur ki, Künnə ində Ammar ibn Yasir fəutiyə bişətin məsliyətin fəqalə kulu fətənəhə bə'dül qovm fəqalə inni saim fəqalə Ammar mən samə əl-yəvməl-ləzi yüşəkkü fih. Yəni, buyurur ki, biz Ammar ibn Yasir radiyallahu anh yanında idik və bir bişmiş qoyun getirildi və dedi ki, yiyin. Bir qövmdən bir nəfər, yəni insanlardan biri dala çəkildi, dedi ki, mən orucam. Və Ammar ibn Yasir bu hədisi getirdi. Kim şək olunan gündə oruç tutarsa, artıq Əbəl Qasim olan Rasulullah sallallahu aleyhi ve selləmə asi olmuşdur. Bu hədisdə olan bəzi məsələlər var. Burada əgər sahabə radiyallahu anhu deyərsə ki, asi olmuşdur, Peyğəmbərə asi olmuşdur. O zaman burada bu hədisin hökmü Peyğəmbər sallallahu aleyhi ve selləmə qaldırılmış hökmdədir. Yəni hədis Peyğəmbər sallallahu aleyhi ve selləmin hədisi sayılır. Baxmayaraq ki, səhabi özü demişdi bu sözü. Çünki buyurur ki, وَنَحْنُ لَا نَعْرِفْ دَلِيلًا آخَرْ نَحْمِلُهُ عَلَى أَنَّهُ مَرْفُعٌ وَإِنْ لَمْ نَفْعَلْ فَهُنَا أَصْلٌ آخَرُ وَهُوَ أَنَّ قَوْلِ الصَّحَابِي حُجَّةٌ وَعَلَى هَذَا فَحَدِيثِ ابْنِ عُمَرَ فَأَكْمِلُوا الْعِدَّةَ 30 إِذَا صُمْنَا فَصَوْمُهُ مَعْصِيَةٌ. Yəni burada baxsaq görərik ki, bu hədisin buyurur ki, İbn Üsteymin rəhməhullah bu hədisin hökmünü raf edən, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmə qaldıran bir dəlil görməmişik. Bilmirik, onun üçün də bu əməli etmirik, deyir. Və burada da başqa əsl çıxır, ortaya çıxır, o da səhabinin sözünün hüccət olması. Və necə ki, hədisdə, İbn Ömərin hədisində, radiyallahu anh hədisində buyurur ki, yəni sayı Şaban ayını 30 edin. Şaban ayını 30 edin. Əgər o gündə, yəni 30-cu gündə oruç tutsa, orucumuz asilikdir, asilik sayılır.
وقوله الذي يشك فيه أي يشك هل هو من رمضان أو من غيره، وذلك للحيلولة بين القمر والبصر، إما بسحاب وإما بقتر وإما بدخان كثيف أو بغير ذلك. المهم أننا نقع في شك. Yəni bu hansı ki hədisdə dedik ki, şək olunan gün. Şək olunan gün deyildikdə nə nəzərdə tutulur? Bu Ramazanın girişinin şək olunduğu günə deyilir. Yəni 29-cu gün ayı izləyirsən və ayı görmürsən. Və yaxud görünüb görünməyib ixtilaf var. 30-cu gün artıq şək gündür. O gündə oruç tutmaqdan söhbət gedir. Biri deyir ki, orucu ayı görməmişəm, başqa yerdə görüblər, görə bilərlər, ehtiyat baxımından tuturam. O şək günündə o şək günün oruç tutma olmaz. Ola bilsin ki, o şək günündə ay göydə olub, insanlar görməyib. Deyir ki, lilhəylüləti beynəl qaməl vəl bəsar. Ayla gözün arasında mani olduğuna görə görünməyib. Ya buludlar qabağını örtüb, ya duman olub hava, ya tüstü olub, tüstülü hava olub və yaxud başqa bir səbəblər də olar, böyük dağ ola bilər, onun arxasını görməyə bilərik və yaxud belə səbəblərdən. O zaman şəkkə düşməmək üçün o zaman oruç tutulmur. Və qovluhu fəqəd əsə artıq asi oldu deyəndə nə nəzərdə tutulur? Əl-məsiyə müxalifətül əmr fətərikül vacib asin və fəilül müharram as. Yəni, asi oldu, yəni bu asilik əmrə müxalif olmaqla asilik oldu. Yəni, vacibi tərk etdiyinə görə asilik oldu və yaxud asi olur və yaxud haram bir əməli etməklə insan asi olur. Yəni, bu ikisindən biridir. Yəni, bu burada olan asi oldu, hədisdə olan, yəni hansı ki 30-cu gün oruç tutan asi oldu. Burada ikisindən biridir. Ya vacibi tərk etdiyinə görə, ya da ki, haramı etdiyinə görə. Və qovluhu Əbəl Qasim, hədihi kunyətli Rasulullah sallallahu aleyhi ve selləmə yu'raf bihə. Əbəl Qasim gəldi, yəni Əbəl Qasimin atasına asi oldu, deyir. Yəni, burada nə üçün künyət, bu deyir, o Rasulullah sallallahu aleyhi ve selləmin künyəsidir. Nə üçün burada Peyğəmbər sallallahu aleyhi ve sellem künyəsi ilə xitab edir. Çünki yuqalu innahu cərat adatul arab bi annal kinaya tu'tabar min at-ta'zim. Ey munadat al-insan bi kinayatihi min bab at-ta'zim. Yəni ərəblərin adətindəndir ki, ərəblərin adətində var ki, insanı künyəsi ilə çağırmaq bu o insanı əzəmətləndirməkdəndir. Burada da bu məsələnin həm bu məsələnin əzəmətli olması, həm də ki, insanın əzəmətli olmasına göstərir ki, orada Əbəl Qasim deyir. Yəni, məsələ əzəmətlidir, sən Əbəl Qasim olan Peyğəmbər sallallahu aleyhi ve selləmə xilaf çıxırsan. Bəqinə fi siyam yomu şək fi hədil məsələ ixtələfə fihəl uləmə rəhməhullah alə əqvəli mütəaddidə minhə fi məzhəbil İmam Əhməd səbətə əqval. Deyir, şək olunan gün var, hansı ki o 30-cu gündür. Orada alimlər çoxlu ixtilaf etmişlər. Sadəcə, yəni təkcə İmam Əhməd rəhməhullahın məzhəbində 7 dənə rəy var. Yəni, bir məzhəbdə 7 rəy var. Başqa məzhəblərdə də ayrı-ayrı rəylər var. Onlardan şək günü vacibdir, oruç tutmaq vacibdir deyən də var. Şək günü oruç tutmaq müstəhəbdir deyən də var. Şək günü oruç tutmaq mübahdır deyən də var. Haramdır deyən də var, məkruhdur deyən də var. Yəni, şəriət əhkamlarının 5-ində bir məzhəbdə ixtilaf ediblər. Eləcə də ayrı-ayrı rəylər deyənlər də var. Və ədəl ixtilaf yədullükə alə ənnə bnə Ədəm bəşər qad yəfhəmun nusus alə xiləfi mə uridə bihə və qad təğəyyəb ənhun nusus və qad təbliğuhə alə vəçin lə tətməinni ilə sıhhətihə. Bu ixtilaf sənə göstərir ki, alimlər arasında olan bu ixtilaf
yəni alimlərin bir məsələdə etdiyi ixtilaf sənə göstərir ki, alimlər də bəşərdir, Adəm övladı hamısı bəşərdir. Ola bilsin bir dəlili başqa cür başa düşür, istənilən şəkildə yox, ona xilaf şəkildə başa düşür. Ola bilsin ona bəzi hədislər, dəlillər çatmasın və ola bilər ki, ona dəlillər çatsın, səhihliyi onu razı salmasın. Səhih olmalı. Və hinə idin nəqul əl-ixtilaf yurca fihi iləl-kitab və sünnə. فإذا رجعنا إلى الكتاب فقد قال الله عز وجل فمن شهد منكم الشهر فليصم. Yəni buna görə də ixtilafda kitab və sünnəyə qayıdılar. İxtilaf olduğu zaman kitab və sünnəyə qayıdılar və kitaba qayıtdıqda, yəni Qurana qayıtdıqda görür ki, Allah əzzə və cəllə buyurur ki, sizdən kim ayı görübsə qoy oruç tutsun. Sünnəyə qayıtdıqda isə, Peyğəmbər sallallahu əleyhi və səlləm sözünə qayıtdıqda isə buyurur ki, İzə rəəytumuhu fəsumuh və İzə rəəytumuhu fəəftiru fə in ğumma aleykum fə əkbulu iddət 30. Əgər onu gördüyünüz zaman, ayı gördüyünüz zaman oruç tutun və ayı qutaran vaxtı o birisi ayı gördüyünüz zaman orucunuzu açın. Əgər sizin qarşınızı Yəni, sizin qarşınız bağlanarsa, görə bilməzsinizsə, o zaman keçən ayı 30 edərək elə hesablayın. Çünki hicri təqvimi ilə ay ya 29 gündən olur, ya 30 gündən olur. Və 30 gündən artıq da olmur. 29-da baxacaqsan aya, görməsən 29 ayı, 100% bilirsən ki, artıq 30-dandır. Ay 30-dandır, 30 eləyib artıq 30-dan sonraki gün Ramazanın biri hesab olunur. Belə edib orucu tutacaqsan. وَأَصَحُّ الْأَقْوَالِ فِي هَذِي الْمَسَلَى أَنَّ صَوْمَ يَوْمُ الشَّكْ مُحَرَّمْ لَأَنَّهُ مَعْصِيَ لِرَسُولِ اللّٰهِ صَلَّى اللّٰهِ سَلَّمْ Burada olan rəylərin ən səhi olanı isə şək günü oruç tutmaq haramdır. Çünki bu Peyğəmbər sallallahu aleyhi ve sellem'e asi olmaqdır. Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, "Fe in gumma aleykum fa akmilu iddat 30." Yəni əgər görməzsinizsə ayı, o zaman ayı 30 gündən hesab edin. Bu Peyğəmbər sallallahu aleyhi ve sellem əmridir. Və yurashih hada al-qawl qawli Ammar ibn Yasir radiyallahu anhuma, "Men sama al-yawm alladhi yushakku fihi faqad asa Abul Qasim." Bunun üçün də bu yəni bu rəyi Əmər ibn Yasirin sözü gücləndirir. O buyurur ki, kim şək olunan gündə oruç tutarsa, artıq Əbəl Qasim olan Rasulullah sallallahu aleyhi ve sellemə asi olmuşdur. Fəyəhrumu son yomu şək səvən saməhu biniyyətin ənəhum min Ramadan ihtiyatan əvli qeyri dəlik. O günün orucu, şək günün orucu, oruç tutmaq haram olur. İstər Ramazan niyyəti ilə ehtiyat baxımından tutarsa və yaxud başqa şeyə görə. İllə ən yəkuna racun yasumu səvmən fəlyasum. Yalnız o kəs ki, adəti üzrə tutan orucları var idi, onları tuturdu, qoy o orucları tutsun. Yəni, bu hədisə görə, yəni o niyyətlə tutubsa, onu tuta bilər bir dənə. Amma Ramazan niyyətini heç vaxt tuta bilməz. Və min fəvaidi hədə hədis, bu hədisdə olan bəzi faydalar var. Təhrim-i sovmiyom şək. Şək günü oruç tutmağın haram olması. Necə ki, yəni bildik ki, həmin günü, yəni 30-cu gün şək günüdür. O günü oruç tutmaq olmaz. Lə təqəddəm Ramadan bi sovmiyomin və lə yomin. Həm şək günü olduğuna görə, həm də ki, o birisi hədisə görə Ramazanı bir gün və yaxud iki gün qalmış birləşdirməyin və yaxud qabaqlamayın hədisdə görə. Və həl nəqulu vəlləzi lə yüşək fihi siyamuhu ta'ə. Əgər desək ki, şək etməyən birinin orucu itayətdirməyi, bir nəfər şək etmir o gündə, elə də oruçdur, onun orucu səhihdirməyi. Əl-cavab lə əlləzi yüşək fihi yədxülü fil hədisi əvvəl, hədis Əbu Hüreyrə. Yəni, hansı ki, şək gedir, O, Əbu Hüreyrə radiyallahu anhın hədisində daxildir. Ramazanı, yəni şək edən daxildir o hədisə, bugün zikr etdiyimiz hədisə, şək edən günə oruç tutan Əbul Qasimə
asi olmuşdu. Amma şək etməyən biri varsa, o da obisi oruca, obisi günə daxil olur. Hansı ki, obisi hədisdə Rasulullah sallallahu əleyhi və səlləm buyurmuş ki, Ramazanı bir gün və yaxud iki gün qabaq qabaqlamayın. Yəni, hər iki halda o şək etsə də, etməsə də oruç tutmalı deyil. Faydalarının ikincisi, cəvaz zikrün nəbi sallallahu əleyhi və səlləm bi qeyri vasfi risalə. Fəqəd əsə əbəl qasim. Yəni, Rasulullah sallallahu əleyhi və səlləmi yəni, peyğəmbərlikdən, risalətdən başqa bir adla çağırılmasının icazəli olması. Bu hədisdəki kimi Əbul Qasim deyir Peyğəmbər sallallahu əleyhi və səlləm. Eləcə də Muhammed sallallahu əleyhi və səlləm demək. Yəni bunu deyir ki, Fərrasul əleyhissalatu vesselam la yunada bismihi. Cavan kəra ismən və kunyatan. Yəni Rasulullah sallallahu əleyhi və səlləm çağıran vaxtı ey Muhammed deyib çağırmırsan. Və yaxud ey Əbul Qasim deyib çağırmırsan. Amma onun adını çəkəndə, ona hədisi yönəltəndə və yaxud istinbat edəndə o zaman deyə bilərsən. Xitab eləyəndə deyə bilərsən. Ki Peyğəmbər sallallahu əleyhi və səlləm belə demişdi, Əbul Qasim belə demişdi, belə deyə bilərsən. Amma adın çağıraraq yox deyə bilməzsən. Lakin eyyuhuma əvvəl ən nuxbirə anhu bismihi əv bi künyətihi əv nasifhu bir risalə. Yəni hansı daha fəzilətlidir? Biz Əbul Qasim və yaxud Məhəmməd deyib hədisə deməyimiz ki, Məhəmməd belə dedi və yaxud Əbul Qasim belə dedi sallallahu əleyhi və səlləm, yoxsa deməyimiz Rasulullah sallallahu əleyhi və səlləm və yaxud Allahın peyğəmbəri bələddir. Hansı daha fəzilətli? Əlbəttə ki, onu Rasulullah sallallahu əleyhi və səlləm dedi və yaxud Allahın elçisi sallallahu əleyhi və səlləm dedi və yaxud Peyğəmbər sallallahu əleyhi və səlləm dedi, belə deməyimiz daha fəzilətlidir hörmət baxımından. İkinci hədis An ibn Umar radiyallahu anhümə qalə səmiətu Rasulullah sallallahu aleyhi ve sellem yəqul İzə rəəytumuhu fəsumu və İzə rəəytumuhu fəəftiru fə in ğummə aleykum fəqduru ləh və yəqud fəqduru ləh müttəfəqun aleyh və li muslimin fə in uğmi aleykum fəqduru ləhu 30 və li Buxari fəəkmilu l-iddətə 30 və ləhu fi hədis Əbu Hüreyrə radiyallahu anhümə fəəkmilu l-iddətə Şəbana 30 Bu hədislərdə, iki hədisdə Rasulullah İbn Ömər radiyallahu anhına gələn hədisdə buyurur ki, eşitdim Allah elçisi sallallahu aleyhi ve sellem belə buyurur, o ayı gördüyünüz zaman oruç tutun və gördüyünüz zaman orucunuzu açın, yəni oruç tutmayın. Əgər sizin görünüşünüzü qabağı örtülərsə, o zaman onu tamamlayın, ayı tamamlayın. Müslümdə gələn rivayətdə buyurur ki, sizin qabağınızı örtülərsə, 30 ilə onu tamamlayın. 30 gündə onu tamamlayın. Buxarıda gələn sayı 30 edin. Əbu Hüreyrədə gələn rivayətdə isə Şaban ayının, yəni Şaban ayı burada zikr olunur. Şaban ayını 30 edərək tamamlayın. 3 rivayət gəlir. Burada hədisdə فَإِذَا رَأَيْتُمُهُ onu gördüyünüz zaman, yəni Ramazan ayının, yəni qəməri, ayı gördüyünüz zaman. Çünki orada gördüyünüz zaman fəsumu deyir, oruç tutun. Yəni başqa ayı görəndə oruç tutmuruq ki. Və izə rəəytumuhu fəəftiru. Ey hilal şəvvəl. Yəni, əgər onu gördüyünüz zaman, ikinci gördüyünüz zaman, yəni artıq birincidə Ramazan gedibsə, ikincisi şəvvəl ayını görməlisən. Onu gördüyünüz zaman isə orucu tutmayacaqsan. Burada olan fəsumu, fəəftiru, yəni oruç tutun və orucunuzu açın əmrləri vacibliyə dəalət edir. Qovluhu fəin ğummə aleykum və fi lafz fəin ğubbiyə aleykum kə qovlihi təğabbə ey ixtəfə. Yəni burada qabağınız bağlanarsa ğummə aleykum və yaxud başqa rivayətdə ğubbiyə aleykum mənası gizlənərsə. Elə necə ki, insan insana özündən gedəndə artıq o gizlənir, beyni gizlənir, gözü görmür. Fəmə'nə ğummə aleykum ey sutura aleykum bi ğeymin əv qətərin əv qubərin əv cibəlin şəhiqətin lə təstəti'unə suudəhə əv mə əşbəhə dəlik. Yəni, əgər sizin qabağınız bağlanarsa, istər buludla, istər dumanla,
istər tozla, istər böyük dağlarla olsun, onları o dağları qalxıb baxa bilmirsinizsə, buna oxşar, o zaman 30 edib tamamlayacaqsınız. Fəqdiruləh kəlməsində alimlər ixtilaf ediblər, burada tamamlayın sözündə. Fəqdiru, bəzi alimlər deyiblər ki, onu təqdir edin, yəni sayın onu, keçmiş günləri sayın, obisi günlərə qiyas edərək sayın, gecələri ölçün, ondan sonra bu mənası odur, deyirlər. Amma başqa alimlər də deyirlər ki, bunun mənası daraltın mənasındadır. Necə ki, Allah subhanahu Quran kəlində buyurur, وَمَنْ قُدِرَ عَلَيْهِ رِزْقُ Kimin ruzisi daralarsa. وَحِينَ اِذِنْ اَيُّ شَيْءٍ نَجْعَلُهُ ضَيِّقًا هَلْ هُوَ رَمَضَانَ اَوْ شَعْبَانَ Fihi xilaf. Yenə də xilaf var məsələdə, hansı şeyi hansı məsələni daraltırıq? Ramazan ayını daraltırıq, yoxsa Şaban ayını? فَقَلَ بَعْدُهُمْ نَجْعَلُ الضَّيِّقِ شَعْبَانَ فَيَكُونُ 29 وَنَصُومَ هَذَا الْيَوْمِ الَّذِي وَيَوْمُ الشَّكِّ Deyirlər ki, Şaban ayını daraltırıq və 29 gün edirik, bəziləri deyiblər. Və bunun da ki, obrisi gündə, şək olan gündə oruç tuturuq. Bəzi alimlər bunu deyib. Bəziləri deyiblər ki, Ramazan ayını daraltırıq. Şabanı 30 edirik ki, 30 tam olsun, Ramazan ayını daraltırıq. Hər bir halda yəni Ramazanı daraltmaq rəyi daha güclüdür. Çünki həm Ramazanı daraltanda, Şabanı daraltmayanda şək gününə düşmürsən, hansı ki qadağa gəlmişdi. Çünki Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki, 30 ilə tamamlayın, əmr etmişdi. وَأَمَّا اِبْنُ عُمَرْ رضي الله عنه روي الحديث فكان يبعث من يرى الهلال في ليلة الثلاثين من شعبان إذا كان هناك غيم أو قطر فإن لم يرى أصبح صائما ولكن هذا من فعله وروايته رضي الله عنه مقدما على رأيه لكن ابن عمر رضي الله عنه özü isə aya baxmaq üçün 30-cu gün adam göndərədi. Əgər orada yəni, bulud olardısa, tüstü olardısa, görməzdisə, yenə özü də oruç tutardı. Ehtiyat baxımından oruç tutardı İbn Ömər. Amma, yəni, məlumdur ki, İbn Ömər radiyallahu anhunun rivayəti əməlinə xilafdır. Özü getirdiyi rivayət, ayı 30 gün tamamlayın, əgər bağlanarsa, yəni, görməzsinizsə, buludlar bağlayarsa, özü etdiyi rivayətə özü xilafdır. Çünki İbn Ömər radiyallahu anhu çox şiddətli olur şəriət əhkəmlarında, çox ehtiyat edən olardı. Hətta yəni, Harun Rəşid Muvatta kitabının əmr edəndə yazmağa deyərdi ki, İbn Abbasın rüxsətlərin yazın, hansı şeylərdir ki, icazəli görərdi və İbn Ömərin şiddətli olduğu yerləri yazın. Kitabı yazın deyəndə belə deyərdi. Yəni, İbn Ömər radiyallahu anh şiddətli olması məsələlərində çox şiddətli idi. İbadət məsələlərində. Onun üçün də bu İbn Ömər radiyallahu anh ictihadi idi. İctihadında xata etmişdi. Yəni, orada şək günündə oruç tutmuşdu. Əl-vəcih-i thəni minət tərcih ənə hədith Əmər ibn Yəsir radiyallahu anhu sarih fi ennehu izə kənə qeym əv qatar fə inə sovməhu haram və la yəcuz. İkinci, yəni bu məsələnin ikinci tərəfi isə Ammar ibn Yasir radiyallahu anhu-dan gələn rivayət açıq aydındır ki, əgər bulud qabağı tutarsa, yəni görməzsən, sən həmin gün oruç tuta bilməzsən. Artıq görməmiş sayırsan. Sənə oruç tutmaq icazə deyil. Min fəvaid hədə hədis, bu hədisin faydaları nə isə? Ənəhu lə yəcibu son qablə rüyyətil hilər. Ayı görmədən oruç tutmaq vacib deyildir. Sənə vacib olan ayı görəndən sonra oruç tutmaqdır. Thümmə məl murad bir rüyyə, hər rüyyə qablə qrub əv bə'dəl qrub. Yəni, ay nə vaxt görünür? Yəni, 29-cu gecənin
gün batmamışdan qabaq, yoxsa batandan sonra? Yəni, bu məsələlər biraz insanı yora bilər. Amma bu məsələləri öyrənmək lazımdır ki, Ramazanda sonra problem çıxmasın. Problem çıxmasın ki, niyə görə belə elədilər, niyə görə belə oldu. Səhih olan alimlərin ixtilafı var bu məsələdə. Səhih olan məsələ odur ki, yəni, ay çıxandan sonra, gün batandan sonra artıq axtarırsan ayı. Çünki gün batdı, artıq obisi günə keçirsən. Sən obisi günün, ayın gün batandan sonra axtarmalısın. Gün batandan qabağı yox. İkinci fayda isə ənəhu ləbuddə min təhəqqəqü rüya liqovlihi izə rəitumuh. Yəni, baxmaq, aya baxmaq vacibdir. Çünki Rasulullah s.ə.v. hədisində deyir ki, əgər onu görsəniz, görsəniz oruç tutun. Onun üçün də Allah s.ə.v. Quran-ı Kərimdə buyurur ki, fəmən şəhidə minkum şəhrə fəlyəsum. Kim, sizdən kim ayı görərsə, ayı müşahidə edərsə, o zaman oruç tutsun. Yenə də başqa bir məsələ çıxır. Və həl murad ən yərahu cəmi'un nəs əv ən yərahu mən yüthbitu bihi thubutu şəhr. Yəni, bütün hər kəs görməlidir, hər kəsə vacibdir ki, bir-bir izləsin, görsün. Yoxsa təyin olunmuş şəxslərin görməsi kifayətdir. Bu məsələdə də deyirik ki, əgər desək ki, hər kəsin görməsi vacibdir, onda gözləri görməyənlər, gözləri zəif görənlər o ayı görməyəcəklər heç vaxt. O zaman ona vacib olmayacaq. Onun üçün də o məsələdə, yəni kim ki təyin olunub baxmaq üçün, aya baxmaq üçün onların şahidlik getirməsi kifayətdir. Amma Şəvval ayında isə, Ramazanın çıxışında isə iki nəfər mütləq görməli, bir nəfər kifayət deyil. Çünki Rasulullah sallallahu əleyhi və səlləm hədisində buyurur ki, "Və in şəhidə şəhidəni fəsumu fə aftiru." İki nəfər şahidlik edərsə, oruç tutun və iftar edin. Üçüncü fayda isə, "Ənəl insan izə rəəhu və ləm yərəhu qeyruhu səbətəl hükum fi haqqihi." Əgər bir insan görübsə, ayı, və başqaları görməyibsə, o zaman onun üçün vacibdir ki, oruç tutsun. O özü çünki görüb və heç kəs ona inanmırsa və yaxud gedib təyin olan şəxslərə də deyib ki, mən görmüşəm, onun görməyini qəbul eləməyiblər. Onun özü özlüyünə vacibdir, oruç tutsun. Amma başqalarına isə o vacib deyil. Şəvvalda isə necə ki, iki nəfərin şahidliyi lazımdır. Əs-savmi yomu yəsumun nəs, vəl-fitri yomu yəfturun nəs, vəl-ədhə yomu yudəxən nəs, fəduxulü şəhər izə ləm yətbud fələ yəcuzul fitr. Hədistə Rasulullah s.ə.v. buyurur ki, oruc insanların tutduğu gündür, iftar insanların etdiyi gündür, qurban isə insanların kəsdiyi gündür. Və ayın daxil olması sabit olunmayıbsa, insanlar, yəni Şəvval ayının daxil olması sabit olmayıbsa, insanlar o zaman orucdan açmırlar. Və qalə bəədül ələmə, bəl yəcib aleyhil fıtr. Ləənnə nəbiyə sallallahu aleyhi sələm yəqul fə idə rəəytəmuhu fə əftiruh. Bəzi alimlər də deyiblər ki, əgər ona iftar etməyi vacibdir. Çünki Rasulullah sallallahu aleyhi sələm hədisində buyurur ki, onu gördüyünüz zaman, ayı gördüyünüz zaman iftar edin. Və hədə qəd rəəhu, ləkin yəftiru sirran ləəllə yücəhir bi müxalifətil cəməə. İnsanlara müxalif olmamaq üçün bu, özü özlüyündə iftarını açır. Yəni, insanlara demir. Əgər görübsə, özü özlüyündə açır. Dördüncü fayda isə zahir-ül hədis yəşmil mə izə rəynəhu bil-aynil mücərrat əv bi vasitə əl-ədət kəl-mənadır və mükəbbir liqovlihi izə rəytumuh. Əgər görünüş, yəni təkcə gözlə olmur, yəni müəyyən aparatlarla da baxanda, təbii ki, hesablama alətlərinin yox, aparatlarla, yaxınlaşdırıcı aparatlarla baxanda görmək olursa, o zaman o da kifayət edir. Yəni, hər ikisindən icazəlidir, baxa bilər. Lakin
yəni samolyota və yaxud başqa bir şeyə minib göyə qalxmamaq şərti ilə. Yəni bəzən olur ki, samolyotla gedirlər, göyə qalxanda başqa yerdə görürlər. Göydən artıq görürlər. Əsas odur ki, yerdən baxılsın. İstər durbinlə və yaxud başqa alətlərlə və yaxud gözlə əsas yerdən görsün. Məsələ, İzə səbətə əl-hilal fi bələdimmə və rəiyə yəqinən fəhəl yəzəmül əxərin əssəvm əvlə. Bir ölkədə ayı görüblərsə, sənin ölkəndə ayı görməyiblərsə, o zaman insanlar o orucu tutmalıdırlar, yoxsa yox. Hədil məsələ fihə xiləf beynə əhl-i ilm. Bu məsələdə alimlər arasında böyük xilaf vardır. Əl-qavl-əvvəl izə səbətət rüyyət-il-hilal fi bələd-il-İsləmi səbətə zəlikə fi haqqı cəmi'in-nəs. Birinci rəy odur ki, hər hansı bir İslam ölkəsində ayı izləyib görüblərsə, bütün müsəlmanlara, bütün insanlara vacibdir ki, oruclarını tutsunlar. Bu birinci rəydir. Çünki hədisdə Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki, "Əs-savm yevmə yəsumun nəs vəl-fitr yevmə yəfturun nəs." Oruc insanların tutduğu oruc gündür, iftar isə insanların açdığı iftar günüdür. Yəni oruc tutmadıqları gün. وإذا قلنا بمراعاة اجتماع الأمة الإسلامية فبأي بلد نعتبر؟ Əgər desək ki, bir ölkədə yəni görüldüsə bütün ölkələr tutmalıdır. İnsan ümmətin, İslam ümmətinin cəm olması üçün hansı rəyə daha üstünlük verək, hansı ölkəyə baxaq? Burada da alimlər iki rəyə ixtilaf ediblər. Yəni bəziləri buyurublar ki, hər hansı bir İslam ölkəsində görüldüsə ay, artıq o birisi tutmalıdır. Bəziləri deyir ki, Məkkəyə baxmaq lazımdır. Çünki Məkkə şəhərlərin anasıdır. Ummul Qura necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm adlandırıb. Ora baxmaq lazımdır. İkinci rəy, yəni birinci rəy oldu ki, dünyanın hər hansı bir İslam ölkəsində ayı izlənildisə, o zaman oruç tutulur. İkinci rəy isə, ənəhu in ittəfəqət mətali'ül qamar وجب الصوم على كل قوم اتفقت مطالعهم سواء كانت الولايه واحده او ليست واحده. Yəni bir günəşin ayın çıxdığı yer birdirsə müəyyən bir ölkələrdə. O zaman o ölkələrə vacibdir ki, bir-biri ilə getsinlər. İstər bir ölkənin içində olsun, istər ayrı-ayrı ölkələrdə. Məsəl üçün gün məşriqlə məğrib və yaxud Kitayla Çinlə bizim tərəf ayrı-ayrı, Asiyadan Avropa ayrı-ayrı yerlərdir. Bir tərəfdə Asiyada gün çıxıbsa, yəni ay çıxıbsa, onlar görüblərsə onlara vacibdir. Bu birisilərə yox. Çünki bunlarda çıxmayıb. Bu rəydə güclü rəydir. Şeyx İslam Rahimeullah bu rəydə dəstəkləyir. Buyurur ki, İnnə Rasul aleyhissalatu vesselam قال اذا رايتموه فصوموه والجماعه بعيدون عن مطالع الهلال في هذا المكان لم يروه لا حقيقه ولا حكما. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm hədisində buyurur ki, deyir, onu gördüyünüz zaman oruç tutun. Uzaqda olan cemaat deyir, o şeyi görməyiblər, o ayı görməyiblər. Nə hökmlə, nə də ki həqiqi şəkildə. Və Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki, اذا رايتموه onu gördüyünüz zaman necə ki Rasulullah sallallahu əleyhi və səlləm demir: "İzə aqbala l-leyl min hahuna və adbara n-nahar min hahuna və ghurubat ş-şems faqad aftara s-saim." Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm əli ilə göstərir ki, gecə burdan gələndə, gündüz burdan gedəndə və günəş burdan batanda oruç tutan iftarını açır. Yəni biz də burada günəş batanda Peyğəmbər sallallahu əleyhi və səlləm olmuşdu. Başqa ölkədə harda batırdı? Başqa yerdə. Yəni onların yeri ayrıdır. O şeyx də bu rəydədir. Eləcə də başqa hədisi dəlil getirirlər. Sələyəm hədis bi hədis rəvahu Müslim an Qureyb an Ummul Fadl ərsələtuhu fi həcətin ilə Muaviyə fi Şam fə rəul hilal fi Şam fə samu və kənə mimmən rəahu Qureyb. Eləcə də Müslimdə gələn
Kureyb radiyallahu anh'dan gelen hadiste buyuruyor ki Ummul Fadl onu Şam'a gönderiyor Muaviye'nin yanına ihtiyacı için. Ve görür ki orada Şam ehli orucun ayı görüblər. Ayı görüblər, oruç tutublar cümə günü. Ve bu da ayı görür, Kureyb de ayı görür. Ve gələndə, Mədinəyə gələndə İbn Abbas radiyallahu anh'ı görür onu, soruşur ki Muaviye radiyallahu anh'ı oruç tutmuşdu mu? Deyir ki, bəli, oruç tutmuşdu. Deyir, ayı görmüşdü mü? Deyir, bəli, görmüşdü, mən də görmüşdüm. Sonra İbn Abbas radiyallahu anh'dan soruşur ki, bəs sən oruç tutacaqsan mı? Deyir, xeyr. Deyir, nəyə görə? Çünki Peygamber sallallahu aleyhi ve sellem bizə bunu əmr edib. Yəni, onlar ayrı yerdə deyib, biz ayrı yerdəyik. Onlar görüblər, biz görməmişik. Valqovlu sərs, üçüncü rəyi isə, bu iki rəyi idi. Birinci, hər ölkədə görülən, ikincisi, hər bir qitədə və yaxud hər bir yerdə, ayrı-ayrı yerlərdə. Üçüncü qövlü isə, rəyi isə, ənnən nəs təbəən lil-iməm. Ey, ənnəs som və l-fətr təbəən lil-əməl. Yəni, insanlar əmirə, imama tabi edirlər. Yəni, ölkə başçısına. Ey, əməl-i vəli-yül-əmr. Yəni, şeyin, hakimin, ölkə başçısının əməlinə tabi edirlər. Necə ki, hədisdə Rasulullah s.a.v. buyurur, Əs-somi yomi yəsumun nəs və l-fətr yomi yəftirun nəs. İnsanların oruç tutduğu gün, oruç günü, insanların iftar etdiyi gün, iftar günüdür. وَلَوْ قَالَ قَائِلٍ فِي بَعْدِ الْبِلَادِ يُوجَدْ عَوَامٍ عِنْدَهُمْ مَشَايِخْ يَرَوْنَهُمْ أَعْلَمُ النَّاسِ وَهَوْلَاءِ الْمَشَايِخْ جُهَالٍ فَلَا يَصُومُونَ اِذَا سَامَتِ الدَّوْلَةِ يَدْنِ عُلَمَاءُهُمْ لَا يَصُومُونَ Yəni, əgər kimsə desə ki, bizim ölkədə bəziləri var, onlar başqa ölkədə olan şeyhlərinin rəyi ilə gedirlər, yəni başqa ölkədə oruç tuturlar, öz ölkələrlə tutmurlar, bunların cavab verək deyirlər. Əl-cavab, yəcib ən yənhu ən həzə və yübəyin ləhum və idə kuntə məhum fəsum və soğumuka sahih mə dəmə minəd-dəvlə və nəhnu nərə ənəd-dəvlə idə əmərət bis-soğum fə innəhu yusam və illəm yəqbəlu fəqəd qalə Allah-u Teala innəkə lə təhdi mən əhbəbd. Deyir cavab odur ki, bu əməllərini tərk eləməlidirlər və onlara bəyan elə ki, əgər onların yanındasınsə, onların ölkəsindəsənsə, orada oruç tutmalısan və orucun səhiyyətli nə qədər ki, o ölkədəsən, əgər başa düşməsələr, deyin ki, Allah subhanət hala buyurur ki, sən özün istədiyini hidayət edə bilməzsən. Yəni, üçüncü rəy o oldu ki, öz ölkünlə gedirsən. Ölkündə nəyi əmr edirlərsə, nəyi qoyublarsa onunla gedirsən. Dördüncü rəy, Ənəhu izə kənətil məsafə beynəl bələdiyin məsafəti qasır fə innəhu la yəlzəmil bələdil əxər. Əgər iki ölkə arasında məsafə varsa, səfər məsafəsi varsa, o zaman bu ölkə o ölkədən gedməli deyil. Bu da bir rəydir. Beşinci rəy isə Ənəhum izə kənu fi qatrin vahidin ləzməhum sum. Yəni, bir qitədə və yaxud bir materikdə olanlar üçün Eyni rəydə olmalıdırlar, eyni görüş olmalıdır onlar üçün. Yəni, Amerika qitəsində onlar öz ay baxışları olmalıdır. Afrika qitəsində ayrı, Asiya qitəsində ayrı, belə-belə. Yəni, bu 5 rəyi zikr etməyində məqsəd nədir? Yəni, bu rəylərdə alimlər ixtilaf ediblər. Öz aralarında ixtilaf ediblər. Yəni, hansı daha doğrudur, biri bunu deyib. Yəni, bunda alimlər, yəni güvəndiyimiz, etibar etdiyimiz alimlər ixtilaf ediblərsə, aralarında nə xavaric yoxdur, nə təkfirçisi yoxdur, nə bir şey yoxdur. Yəni, kimsə bu rəyi götürüb gedərsə, onlara deyə bilmərik ki, sən xavaricsən, sən dövlətə müxalif oldun, sən bələ oldun və yaxud dövlətlə gedənə deyə bilmərik ki, sən dövlətə işləyənsən və yaxud nəsən. Çünki bu rəylər hamısı səhih rəylərdir, alimlərdən gələn rəylərdir. Əsas odur ki, Sən özün hansı rəyi istəyirsən, yəni hansı rəy ixtilaf olmayacaqsa, hansı rəy fitnə yaratmayacaqsa, o rəyi götür və heç kəsə də heç dinləmə. Yəni, heç kəsə də başqa rəyi götürdüyünə görə qınama. Çünki məsələ böyük ixtilaflı məsələdir. Məsələdə böyük ixtilafdan hərəsinin də öz dəlilləri var. Bu məsələdən də çıxmaq çətin məsələdir. Bütün ölkələrdə ixtilaf olan məsələdir. Nə qədər ki,
bütün ümmətlər bu məsələdə yekdil rəyə gəlməyiblər. Məsələ genişdir. Yəni istəyirsən bunu götür, istəyirsən onu götür. Amma məsləhət görünür ki, məsləhət görünür ki, səbr edilsin 29-cu gün elan olunacaq. Yəni Azərbaycanımızın, yəni bizim ölkənin sələfi cəmaatı hansı rəyi götürəcək? O zaman elan olunacaq. Məsləhət olunacaq ki, onunla gedilsin. Amma kimsə ki, bununla getməsə, ona deyilməyəcək ki, sən sələfləri müxalif oldun, sən bələ oldun, sən hələ oldun. Hər ayın öz rəyi var, hərə... Çünki bu etiqad qəlbi məsələdir. Sən onu nə qədər kimisə məcbur eləsən də, o qəlbinə girmədisə, o artıq o ibadəti düzgün edə bilməyəcək. Başqa məsələ çıxır burada. Əl-məsələ, ləvthəbətə duxulu şəhər fi əthnəl yom. Fəhəl yəcib əleynə l-imsək, əv lə necib, əv lə yəcib. Əgər gün ərzində biz bildik ki, ay artıq daxil olub, biz oruç tutmamışıq. Biz orucumuzu yəni, tamamlamalıyıq, tutmalıyıq, yoxsa artıq yiyə bilərik, yemişiksə. Əl-cavab, qalın nəbi sallasəm, idə rəyitumuhu fəsumuhu və hünə thəbətə rəyətuhu fəyəcəbül imsək və ləşək. Deyir, burada şək yoxdur ki, sən yemək yeməli deyilsən. Çünki Rasulullah sallasəm buyurdu ki, ayı gördüyünüz zaman artıq oruç tutun. Sən günün yarısından da belə olsa, ayı görmüşsənsə və yaxud ayın görmüş xəbəri sənə satıbsa, sən cahil olmuşsan, yəni bilməmişsən, xəbərin olmayıb, eşitməmişsən, sən xəbərin oldu, artıq o günü oruç tutmalısan, yarısından da belə olsa. Necə ki, bir insan oruç tutur, unudaraq yeyir, içir, onun kimi. Və ləkin həl yəcib məl imsək əl-qada əmlə. Yaxşı, oruç tutun həmin günü. Həmin günün qəzasını eləməlisən, yoxsa yox? Əksər ələmə ələ ucubil qada. Alimlərin çoxsu o rəydədir ki, həmin günün orucunu tutmalısan. Və qalə Şeyxül İslam İbn Teymiyyə rəhməlləh, innəhu lə yəcibil qada. Şeyxül İslam İbn Teymiyyə rəhməlləh buyurur ki, onu o günü qəza etmək vacib deyil. Nə üçün? Buyurur ki, inə minəl məruf ənəl məhzurat təskudu əsəruhə bil cəhl. Yəni, qadağalarda cahillik baxımından onun hökmü düşür qadağalarda. Necə ki, Allah subhanahu qoyar kəlamda buyurur ki, Rabbənə lə tuəqsidə innəsinə və axtaqna. Rəbbimiz bizim xəta etdiyimiz və yaxud unutduğumuz şeylərə görə bizi qınama. Allah subhanahu qoyar kəlamda buyurur. Və eləcə də, baxın, Adi ibn-i Əbu Hatim, Adi ibn-i Hatim radiyallahu anh'ın rivayətində bu ayəni oxur. Hətta yətəbəyyən ləkumul xaytlı abiyyadı minəl xaytlı əsvədi minəl fəcr. Yəni, ağ sap, qara sapdan səhər vaxtı seçilənə kimi yeyin için. Adi ibn-i Hatim ağ sapla qara sapı yan-yana tutardı, yeməyin yerdi. Görsə ki, artıq seçilir, o zaman tərk eləyər, daha yeməzdir. Və Peyğəmbər s.ə.və xəbər səsində Peyğəmbər s.ə.və dedi ki, elə deyil, bunu yəni, ax sapla qara sap, yəni gecənin qaranlığından gündüzün işıqlığı seçilənə kimi yiyin. Bu mənadadır. Amma Peyğəmbər s.ə.və Ədi ibn-i Hətibə əmr eləmədi qəzasını eləsin. Baxmayaraq ki, o yirdi ondan sonra keçənə kimi, vaxt keçəndən sonra. Eləcə də və şəhid min hədə ən-nəbi əsasən nəyə əmr bil-qada, ləənnə o cəhil. Cahil olduğundan yürə onu əmr etməmişdi qazasını. Və sahəbə radiyallahu anhum əftaru fi yomil qeymin alə əhd nəbi əsasən, thumma təl'at şəms və ləm yəmurhum bil-qada, ləənnəhum cəhulu. Eləcə də sahabilər gün batan vaxtı iftar açmalıdırlar. Buludlar səbəbilə qabağı bağlanır. Yəni, günün, hələ bilirlər, gün batıb, iftarın açırlar. İftarın açırlar, sonra görürlər ki, gün çıxdı. Hələ gün göydədir, batmıyor. Və Peyğəmbər s.ə.v onlara da əmr etmədi. Yəni, bu dəlillər göstərir ki, qəza etməsi şərt deyil. Əgər bir kəs desə ki, bəs qadın xəstəliyindən təmizlənən vaxtı
Yəni Ramazanın gündüz vaxtı təmizləndi. O necə ona necə ona qəza etmək və yaxud orucun tamamlamaq düşünmür, həmin gün oruç tutmalıdırmı? Cavab odur ki, fi hada xilaf fa sahih annahu la yazmuha imsak. Səhih olan odur ki, alimlər arasında ixtilaf var. Səhih olan odur ki, o həmin günü oruç tutmalı deyil. Necə ki, Abdullah ibn Məsud olan buyurur ki, mən əkələ əvvəl nəhər fəliqül əxra, kim gündüzün əvvəlini yeyibsə, qoy axırında yesin. İbn Məsud Allahın sözüdür. Və ləv ənəl müsafir qadimə müftiran, ey vasalə bələdəhu fi əthnən nəhər, fəhəl yəzəməhul imsək, müsafir gələn vaxtı, yəni orucun açıb gəlir. Çatdı öz yerinə. O orucun davam eləyir, oruc tutur, həmin gün yemək yeyir, yoxsa həmin gün yemək yemir, yoxsa yemək yeyə bilər. Bəzi alimlər deyiblər ki, yəlzəməhül imsək vəl qada. Ona orucu tutması da vacibdir və qəza etmək də vacibdir. Bəzi alimlər deyib. Amma Şeyx Müseymin rəhməllah buyurur ki, səhirə odur ki, ona yəni sadəcə qəza etmək vacibdir. Ona yəni oruç tutmaq vacib deyil həmin günü. Vəl-həl huvəl-müsafir idə cəə müftiran və müştəqqan li əhlihi fəvəcə zəvcətəhu qəd tahrat minəl-həyd fəzəlikəl-yom fəaləl qovru raci ənəhu yəcüz lihədən rəcul ən yücəmi zəvcətəhu ləənəhu lə yəzəməhul imsək və hiyə lə yəzəməhul imsək fəkiləhumə yəcüz ləhul-fıtr. Yəni, əgər desən ki, bir kəs səfərdən gəlib, ailəsi də xəstəlikdən təmizlənib, o ailəsi ilə yaxınlıq edə bilərmi? Şeyx Müseymin rəhməllah deyir ki, bəli, edə bilər. Onlara sadəcə qəza, bir günün qəzası. Amma bəzi alimlər deyir ki, o günü oruç tutmalıdır ikisi də. Əgər oruç tutmayıblarsa və yaxınlıq ediblərsə, onlar üçün kəffara vacib olur. Yəni, İbn Müseymin rəhməllah deyir ki, bu da ki, qəribədir. Necə ola bilər ki, bir kəs oruç tutmayıb, o orucun qəzasını tutacaq. Qəzası olan bir günə görə bir insan kəffarəsini ödəsin. Oruc olmayan bir gün necə ola bilər kəffarəsini ödəsin? Çünki həmin günü orucu sayılmır onların. Qəza tutmalıdırlar. Həmin günün kəffarəsini necə verməlidirlər oruc olmayan günün? Onun üçün də Səhih rəy buyurur ki, ona həmin günü oruc tutmur. Əgər təmizlənibsə və yaxud səfərdən qayıdıbsa. 5-ci fayda, ənəhu lə yəcuzul fıtr məşşək fi rüyyətil hilal. Ayın görünməsində şək olarsa, ona icazəli deyil ki, oruç tutsun. Necə ki, Rasulullah s.a.v. buyurur ki, İzə rəyitumuhu fə əftiru. Ayı gördüyünüz zaman iftar açın. Ləv qalə qail, Mən kənə fi məkən lə yəstəyən yərufu şəhr Ramadan bidayətən və nihayətən. Əgər desə ki, bir nəfər elə yerdə yaşayır ki, Ramazanın giriş-çıxışını bilmir. Nə vaxt girir, nə vaxt çıxır. Və tutub 15 gün Ramazandan, 15 gün Şəvvaldan elə bilib ki, hələ Ramazan ayıdır, xəbəri olmayıb. Ona nə eləməlidir? Cavab odur ki, onun üçün heç nə yoxdur, çünki 15 gün Ramazandan tutmuşdur. 15 gündə Şəvvaldır ki, onun qəzasıdır, Ramazan qəzasıdır. Amma ondan qabaq tutubsa, Şabandan 15 gün, Ramazandan 15 gün tutubsa, o zaman Şabandan tutduğu 15 günün qəzasını eləməlidir. 6-cı fayda isə, Ənə hədə din yusr fil əməliyyət və fil ihsasiyyət və fil kulli şey. Yəni, bu din hasanlıq dinidir. Çünki sənə Allah subhanahu wa ta'ala əmr etmir ki, göründüyü zaman ay görünməsə, sabah görsün ki, 2 günlükdür ay, sənə əmr etməyib ki, o günün qəzasını tutasan. Sənə deyib ki, əgər ay göydə olsa belə, qabağın buludlar alıbsa, görməmişsə, sən vacib deyil olur, asanlaşdırıb. 7-ci fayda isə,
əslə qayıtmaq, yəni hər hansı bir məsələdə bir qadağa və yaxud bir əmir, dəlil tapmasan, o məsələdən əslinə qaytarırsan. Dedik ki, ayı gördüyünüz zaman orucu tutun, əgər görməsəniz, əslə qayıdın. Əslindədir, ay 30-da tamamlanır. Ola bilməz ki, 31 gün olsun. Əslə qaytarırsan, eləcə də tamamlanırsan. Bu qədər tamamlayırıq.